topun mən deyərdim ki, ölkəmiz üçün çox böyük faydası var idi. Yəni bunları biz bir-bir sadalasaq, bunu yenə də nəyisə deməmiş olarıq. Amma birinci deməli ondan ibarətdir ki, ölkəmiz belə bir miqyasda, belə bir deyək ki, öz deyək ki, sambalına, öz müzakirə imkanlarına görə ilk dəfə belə bir tədbirin keçirilməsinə imza atır. Belə bir tədbirə ev sahibliyi eləyir. Azərbaycan təbii ki, ölkəmiz son 20 ildə mütəmadi olaraq beynəlxalq tədbirlərə ev sahibliyi eləyir, eləməkdədir. Amma bu tədbir bütün tədbirlərdən fərqlənir. Burada bünlərisi 70 mindən yuxarı, bəzən deyirlər ki, 80 minə yaxın adam iştirak edir bünlərisi. Gəlib gedənlər var, bünlərisi də maraq azalmayıbdır. Yəni, hər gün demək olar ki, yeni, deyək ki, qonaqlar daxil olurlar, ölkəmizə səfər edirlər. Bu, təbii ki, qlobal bir məsələnin müzakirəsi, bütün dünyanı ilgiləndirən, narahat edən ən qlobal məsələlər bünlərisi bu platformada deməli, müzakirə olunur. Əsas məsələ iqlim dəyişmələri olsa da belə, yəni bu iqlim dəyişməsi dünyanın bütün məsələlərinə, iqtisadi məsələlərinə, sosial məsələlərinə, ümumiyyətlə gələcəyinə, dünyamızın taliyini, gələcək taliyinə ilgiləndirən çox ciddi məsələlər, problemlərlə bünlərisi dünya üzrədir və bu bünlərisi bu məsələlər də ən müxtəlif şəkildə diplomatlar arasında, vətəndaş cəmiyyəti qurumları arasında, dünyanın liderləri, dünyanın ən müxtəlif ölkələrin liderləri arasında deməli müzakirə olunmaqdadır. 200-dən çox ölkənin nümayəndəsi ölkəmizə səfər eləyibdir. Və biz bu tədbirlərin, müzakirə olunan tədbirlərin içərisində də biz hərəsində bir zərrə də olsa Azərbaycanın problemlərini, Azərbaycanın ilgiləndirən məsələlərin qatqısını versək, bu bizim elə benefitimizdir, bu bizim qazancımızdır, böyük bir qazancdır. Mən xalqımız, millətimiz üçün mən hesab edirəm ki, bu tədbirin misilsiz bir dəyəri var. Bunu bir zaman keçəcək biz belə tədbirlərin, əslində qalanda biz bu cür tədbirlərin biz illərlə deyək ki, məşq eləyə ölkəmizdə belə tədbirlər keçirilməsi üçün hazırlıqlar olub. Yer gəlmiş onu deyim ki, bu tədbirin təşkilatı məsələləri də, yəni nəyə qadir olduğunu, Azərbaycanın nəyə qadir olduğunu bir daha sübut elədi. Hər şey zərgər dəqiqliyi ilə hesablanıbdır. Bütün işlər, yəni bütün addımlar, səslər gəlir. Yəni, həm deyək ki, problemlərin müzakirəsi ilə bağlı demokratik dartışmalar var, bəyanatlar səslənir, müzakirələr olunur. Bütün bunların hamısı üçün də gözəl bir şərait yaranıbdır. Belə.